Kosova'ya əlavə qüvvələrin göndərilməsi NATO-nun toqquşmalarının siyasi həllindən imtina etməsi demək deyil. Bunu NATO başkatibi Jens Stoltenberg Oslo'da keçirilən NATO Xarici İşlər Nazirlərinin iclasından əvvəl deyib. 700 NATO əskəri artıq bizim Kosova'dakı qüvvələrimizi dəstəkləmək üçün oraya göndərilib. Lakin bu, sülh yolu ilə nizamlanmanın rədd edilməsi demək deyil. NATO Avropa İttifaqının himayəsi altında danışıqları tam dəstəkləyir, Stoltenberg bildirib.